bugünkü qonağımız Neftçi əfsanəsi, doğrudan da hücumçu deyəndə, müstəqil dönəmin hücumçusu deyəndə məhz kim yada düşür? Neftçinin ürəyi Vadim Vasilyev yada düşür. Vadim, necəsən? Neftçi, görürsünüz, Neftçinin ürəyi Vadim Vasilyevlə bugün söhbət olacaq. Neftçi barədə, Vadim Vasilyev barədə söhbətlər olacaq. Vadim, hazırsansa başlayaq. Salamlayıram sizi, inşallah. Yəni ki, baxmayın, neye bu bitdə. Biraz qocalmışıq, biraz da xəstəlik aparıb özünə. Xəstələnəndə, yəni ki, mənə çox təşəkkür bildirirəm də, mənə kömək elədiniz. Həm moralini, həm maddi cəhətdən də deyirəm, çoxları pul göndərib mənə. Yəni ki, ona görə çox sağ ol demək istəyirəm sizə. Vurduğunuz ən gözəl qol. Yəqin ki, hamısı xatırlayır. İkinci qol Crvena Zvezda. Bəxtiyar Musayev keçdi. Rastrel elədi, mən başla vurdum. Özü də yaxından yox, biraz uzaq idi. Ona görə mən onu demək istəyirəm ki, hardasa 11 metrədən biraz belə idi də. Başla qəşəng. Çox gözəl. Getdi. Neftçi sizin üçün nə deməkdir bu Vadim bəy? Hər şey. O neftçisiz həyatımı da bilməzdim. Bəs ağ-qara sevgisi nədir sizin üçün? Ağ-qara. Ağ-qara deyim də, uşaqlıqda mən bağçada çıxanda bizdə məhəllədə 2 nəfər vardı neftçidə oynayanlar. Bu Azər İsayev idi, bir də Vladislav Kadırov. Bəli. Onların balkona baxanda, onlar öz formaları balkona asanda fikirləşirdim, keçirdim, deyirdim, ayda, nətər çıxım, oğrayım. Sonra fikirləşirdim, yox, oğramaq, bunlar qazanırlar bunu. Azərbaycanda barmaqla sayacaq qədər hücumçular yetişib. Bunun səbəbi nədir bizdə o hücumçu yetişmir? Hücumçu sevir sərbəst olmaq. Ona görə sərbəstlik verəsiz. Sərbəstlik verməsiniz, inanmıram ki, o kletkada qalanda inanmıram ki, o yaxşı nəticə verər. Bəyəndiyiniz hücumçu varmı Azərbaycan çempionatında? Yoxdur axı. Deyə onu da ki, görsədir də, statistika görsədir. Ümumiyyətlə, Azərbaycanlılar indi qrafikdə heç yoxdular, ən çox qol vuranlar yoxdular. Amir Abbasovla bir yerdə futbolçu oynamışsınız, yığmada da, həm də Neftçidə də. Samir bəydə nə çatmadı ki, bu il Neftçidə alınmadı? Hələ gəlir, tez gəldi. Tez gəldi. Deyirlər, komandanı formaşlar. Ну, как сказать, он команду создал, не он же всех создавал. Говорит, что всех он покупал, да, покупал потом уже поезд ушел уже, когда покупал. Dubun yeni müqavilə bağlanıb Ukraynalı məşqçi ilə. Verni Dub kimi oynayacaq. Verni Dub necə oynayırdı? Dub kimi. Vurur məşqçi. Çox belə az faizi var ki, nəticə yaxşı olur. Neftçi nəyə görə uğur qazana bilmir Vadim bəy? Neftçinin kötüyünü bilmir. Nətər başlayıb neftçi, nə olub, vəbşə neftçi Azərbaycan üçün nə olan şeydir. Bunlara çox informasiya qoymaq qabağında lazımdır, neftçi nədir? İstoriyanı qoymaq. Nəyə görə uğur qazana bilmir? Gəlir, bir ki, Azərbaycan da gəlib bir ayda oynayacaq. Olmur axı. Nəyə görə yığmamız son dövrlər uğur qazana bilmir? Beynəndir, qafadandır. Açılma, hava açan. Onun səbəbi nədədir? Məşqçidədirmi, yoxsa futbolçulardadır? Məşqçi уже gecdir o şeyləmi. Ayxan уже hər yerdə Ayxandır. Hələ yeri yoxdur ki, Ayxan ayaq basmasın. Bir neftçi qalıb. Deyirsiniz ki, Verni Dub da bir şey etməsə, Ayxan bəy gələcək. Mən belə başa düşürəm. Bəyənmirsiniz də hal-hazırda yığma komandanın vəziyyətini? Vəziyyəti əlbəttə ki, mən bəyənmədim bilirsiniz. Açın onlar oynadım, какие. Гаити, Таити, mən вообще dəli oldum.
Transfer çıxacaq. Yığma komandada hal-hazırda Azərbaycanlı futbolçulardan gedir. Gənc futbolçulardan kimləri seçə bilərsiniz, fərqləndirə bilərsiniz? Hətta o Qarabağda oynayan Elvin Cəfərquliyev. Oynayır da, Qastoyla oynayır. Tavriyada Vadim Vasilyev üçün hər şey əla idi. Nə gətirdi Azərbaycana ki, Vadim Azərbaycana, Neftçiyə və ya Aynes Pivaniyə döndü? Onu desəm deyərsiniz ki, yalan danışır, nə bilməm. Amma deyim ki, yəni ki, ora Kazbek Duayev zəng elədi, Əliyeviç. Zəng elədi. Dedi ki, orada məşqçi idi, tanıyırdı o məşqçini. Orada Zəyayev işləyirdi. İşləyirdi, dedi ki, mənə Vadim lazımdır. O Zəyayev də mənə dedi, gedəsən. Mən dedim, конечно, gedəm. Dedi, onda sabah saat 2-də otağıma gəl. Otağa gəldim, kakras Kazbek müəllim zəng elədi. Danışdıq Kazbek müəllim. Kazbek müəllim dedi ki, Vadim, Neftçi üçün lazımsın. Dedim, baş üstə. Leşmi şoku yığdım. Prosta bilirdim ki, Neftçi ilə kubok almamışıq. Çox istəyirdim ki, kubok da alaq. Oturdum samalyota, qayıtdım. İlk maaşınız neçə manat olub? Neçə rubl olub? Dollarla saysa 20 dollar. 20 dollar. Hansı klubda? Xəzri. Qaynaqçı, dərzi və futbolçu Vadim Vasilyev. Digər sahələrə necə marağınız var? Dərziçi olmuşam, svarşıqda olmuşam. Bəli, qaynaqçı. Sonra avtojestenşikdə olmuşam. Ay maşallah. Hamısında özdə nətər olmuşam, hamısı məni beğenirdilər. Vadim bəy, bu futbolu qutarandan sonra nəyə görə məşqçi işləmədi? Amma İşlədinizmi? kişilərlə yox da, qadınlarla işlədim. Özdə pis də nəticə olmadı. 2 il padriyad ikinci yer götürdü. Azərbaycan çempionatında ən çox qol vuran futbolçulardan birisiz. 102 qol vurmuşsunuz Premier Liqada. Neftçidə də deyə bilərim neçə qol vurmuşam. Neftçidə də 57 dənə qol vurmuşam. Siz представителя 57 dənə subota bazar, siz necə həvəslə evə gedirdiniz? Hansı nastroyeniya? 57 qol vurmuşsunuz. Bəs Vadim bəyin futbol dostlarından kim var və kimlər qalıb hal-hazırda dost olaraq? Qalıb demək olar ki, kimlə danışıram telefonu, pastayan o İlham Yadullayevdir. Biz bir yerdə Neftçidə də oynamışıq, bir yerdə də Millidə də oynamışıq. Demək olar ki, hər yerdə bir otaqda da qalırdı. Çox yaxın dostumdur. Toyda da mənim sağ dişim də olur. Sol dişim olur. Adayım Niftəliyev. Bir də Kamal deyə bilərəm ki, uşaqlar, если variant varsa, vəziyyət varsa, bir Kamala zəng vurun. Kamalın vəziyyəti pisdir. Kamal indi xəstəxanadan çıxıb evdə qalır. Vəziyyəti çox ağırdır. Mən biraz kömək elədim. İndi istəyirəm, siz də necə mənə kömək elədiniz, ona da kömək eləyəsiniz. Sevdiyi və sevmədiyi hansı məşqçi olub? Əhməd Ələsgərov. Sevdiyiniz məşqçi olub. Əhməd Ələsgərov. Evə baxanda mən bütün məşqçilərinə yolu girmişəm. Heç kəslə. Amma sevmədiyiniz məşqçi olubmu? Sizin karyeranızda sizin üçün bir-birlərini daha gözəl başa düşüb oyun oynayıb futbolçulardan? Tağızadəylə. Zaur Tağızadəylə. Zalatoy Malçik. Onda rəhmətli Əhməd Ələsgərov vermişdi adı ona. Yox, indi nəsə, mənim telefonumu uğrayıblar. Telefonlar hamısı orada gedib. İndi o da zəng eləməyib, mən də axı vaxtlar iş bilmirəm. İndi sizi görüb tez bir zamanda zəng eləyər. Nömrə yazın, mən mütləq zəng eləyəcəm. Ən mənə yadda qalan oyun da, orada Viləşlə oynayırdıq. 1 metrədən vura bilmədim. Özümü vururam. Orada o qolu vursaydım çempion olmuşdu gəmin üçün. Tovuzlu səfərləri necə xatırlayırsınız? Deyirlər çətin olur. Həmişə çətin olur. Tovuzda oynamaq çox çətin. Ne to, что tam bolельщикlar gəlirdi, yox.
Tovuz komandası elə bil özündə, içində nəsə öz bolelçiklara görə oynayırdı. Olardı sonra o şarda, kusardı var. Belə komandalarla çətindir o ya. Vroci bu oynayırsan, vroci bu qapıya çatırsan. Bir də gör sana gol vura bilmədin. Bunlar həvəslə olurlar. Amma Neftçi rəhbərliyi Yox. sizə maraqlanmırlar. Yox. Heç müraciət etmisinizmi Neftçiyə? Yox. Nə deyir? Kimə mən müraciət edirəm? Fuad Musayevli dövrü necə xatırlayırsınız? Əla. Fuad Musayevində olsaydı daha nəticə daha da çox olardı. Aha. Nə baxımdan bir açıqlama verin. Hər şey. Musayev bilirdi. Nə tər komanda lazımdır, nə tər hər şeyi düzəltmək lazımdır. Millini də nə tər düzəltmək lazımdır. Musayev yaxşı bilir. Bunlara Musayevə çatmağa elə çox var. Olmalıdır ki, nələr həyata keçirilməlidir ki, Azərbaycan Avropa çempionatına çıxa bilsin. Avropa çempionatı çıxa bilsin. Görə Avropa çempionatı burada keçirirsin. Vadim Ürəkdir yazanlar var. Vadim Sağ olsunlar. Öpürəm sizi.